Qarabağda, Şəkidə, Gəncədə yox, Azərbaycanın cənubunda, Lənkəran elində bir səs vardı. Kimdi onun sahibi? Müasirləri bu şəxsə çox gözəl təriflər söyləyib, ağır təbiyyətli olduğuna görə elə gəncliyində də, ixtiyar vaxtında da hörmətlə xanəli kişi deyə çağırardılar. 1940-cı il baharının astanasında Lənkəran toylarının yaraşığı, el axsaqqallarının istəklisi xanəlinin ocağında daha bir uşaq həyata gəldi və bunun da adını qoydular Canəli. Canəli Əkbərov bugün artıq tanınmış xanəndə, Respublikanın xalq artisti, pedagog və babadır. Və bir muğamat əhli kimi bugün artıq onun özü haqqında salnamələr yazılır, filmlər çəkilir. Muğamat əhliyik. Muğamat əhliyik deyəndə mən sevindim və cavanlaşdım, körpələşdim, kəndimə qayıtdım. Atamı gördüm, göz qabağına gəldi, nənəm göz qabağıma gəldi. Yəni, böyüdüyüm o həyat ki, uşaq şıltaqlığı ilə oynaşdığım həyat gözümün qabağına gəldi. Atamın dəmiyi oxumaqları gözümün qabağına gəldi. Və babamın həm yaşıdlarından eşitdiklərim gözümün qabağına gəldi. O kişilər ki, babamdan bizə danışardılar. Mən heyranlığımı sizə indi bildirirəm. Mən göz açdım, gördüm atam oxuyur. Nə oxuyur bilmirəm. Amma səs sanki məni öz avuşuna ala bilirdi. Səsin heyranlığına vurulmuşdum. Səsdən aldığım, belə deyək də, ləzzət, zövq məni sanki belə elə bir töhrə atmağa vadar edirdi. Yadımdadır, mən rəhmətli bacımla, təbibi adlı bacım vardı. 6 yaşımda o mənim əlimdən tutub, bizim evimiz kəndin mərkəzindən aralı olduğu üçün mənim əlimdən tuturdu, məktəbə aparırdı. O yolu mən ən zildən, ən ucadan oxumağı xoşlayardım. Nə oxuyordum bilmirdim. Amma o yadında qalıb ki, mən ucadan oxumağı xoşlayırdım. 6 yaşımdan sonra mən atamın iştirak etdiyi toylara gələrdim. O toyların canlı şahidi olmaq üçün. Üstəgəl evimizdə yaylı patifonun olmasını və o qramofon vallarının olmasını görürdüm. Mən də onu öyrənmişdim ki, bunu nətər oxudarlar. Atam evdən çıxan kimi, onları tökürdüm uşaq şıltaqlığı ilə, yazılırdı mənsuriyyə. Bu mənsuriyyə nədir? Yeməli şeydir, içməli şeydir, onu bilməzdim. Fəqət oxudardım. Bu səslər məni heyran edərdi. Kim idi bu səs sahibi? Cabbar Qaryağdıoğlu. Seyid Şınıski, Bayat İsfahan. Nə idi bu Bayat İsfahan? Mən qanmazdım. Yəni, mənə çatmazdı bu adlar. Amma səs məni heyran edərdi. Çoban Bayatı, Məşən Məhəmməd Fərzəliyev, Keçəçoğlu Məhəmməd, bu valların üstündə belə yazılardı. Şur Muğam Dəstgahı, Rast, Xan Şünski. Yəni, Zülfi Ad Gözəlovun, Mütəllim Mütəllimovun bir valı bizim evdə vardı. Bir üzündə rəhmətlik Zülfi Ad Gözəlov Seygah Muğamını oxumuşdu, bir üzündə Mütəllim Mütəllimov Seyyah Muğamını oxumuşdu. Bu val da bizdə idi. Yəni, bunun mahiyyətində mən varmazdım. Bunun mahiyyətində nələr var, nələr yoxdur. Sonra yavaş-yavaş ki, mən pöhrə atdım 10 yaş, 12 yaş, 15 yaş. Hər yaşın özünün ağla təsiri olur. Ailəmizdə mən atamı xanəndə gördüm. Heç onda bilməzdim xanəndə nə deməkdir. Yəni, görürüm, oxuyur bu. Nənəmi gördüm, anamın anası. Biz nə olardı? Atam saxlayardı bunları. Nənəmi görmüşəm, pəs məzarlara aparardılar,
ağı deyizdirib kadınları ağlatmaq üçün. Çox qaltanlı səsi vardı nənəmin və ağı deyərdi, bunu heç vaxt deməmişəm. İndi deyirəm bunu, gözəl nənə idi. Gözəl nənə idi, yaxşı əl qabiliyyəti olan, xeyrxah bir insan idi. O, sizi inandırım, bu, haşa çıxıram, çöl xurması var, xırda-xırda. Yağım əlim, çöl xurmasından bəhməz bişirərdi. Teşt olardı, köyünə teştlərdi. Onda səhər-səhər bunu hazırlayardı, onun üst qatını götürərdi, qaymaq hissəsini. O, alt hissəsini saxlayardı qonşulara paylamaq üçün. Bu üst qatını ki, o, südün qaymağı olmur, çox qəribədir. Bunun da elə bir qaymağı vardı. Səhər-səhər atam ki, ova meyilli adam idi, müəllimlərim gələrdi atamla səhər yeməyini yerlər. Nə idi bu yemək? İsti təndir çörəyi, camış qatığı və o bəhməzin üst qatından nənəmin hazırladığı gözəl tağımlar. Anamın anası idi, Güllü nənə. Yəni, mən belə bir ailədə böyümüşəm. Sonra üstə gəl, bunlar kolxozçu idilər. Bunlar əkin əkərdilər kolxoz üçün. Çəltik sancardılar yerə. Biçim biçərdilər. Ondan sonra həyətdə noxud əkərdilər. Buğda əkərdilər. Arpa əkilərdi, paxıl əkilərdi bizim həyətimizdə. İndi gedirəm, onları görmürəm dahi. Mən ki, 1940-cı ildə martın 10-da anadan olmuşam. Atam o vaxt Lerikdə toyda olub. Kəlbəz Kələxan, bu Suvan tərəfi var. Atam orada toyda olanda atama xəbər veriblər, göz aydınlığı və atama bir ağ at baxışlayıblar ki, sən ged oğlunu görgünəm. Atam Lerikdən ata minib gəlib elə. Bütün səslərin içindən bu səs mənə daha çox təsir edici qüvvə ilə yan alırdı. Bayaq mən birbaşa sual vermək istəyirdim ki, sənət qarifeylərindən kimi daha çox istəyirdiniz? Kimi daha çox rəğbətiniz vardı? Amma sonra düşündüm, cananı müəllimə qəribə görünər sualım deyər ki, elə hamısını çox istəyirik də. Ona görə də daşındım sualımla. Amma indi hiss eləyirəm ki, belə bir şəxs gərək ki, olub. Bax, indi özünüz gəldiniz onun üstünə. Halaldıq namidədir bunu deyirəm. Atam da möhtəşəm səsli xanəndə idi. O qulaq astım səslər də möhtəşəm səslər idi. Amma bu səslərin içindən mənə daha güclü təsir edən xanəminin səsi oldu. Belə oldu ki, mən bunun görmədən, yəni ancaq səsinə qulaq astığım andan deyirdim ki, ilahi pərvərdigara, görəm bu səsin sahibi, nə hündürlükdədir, nə görkəmdədir, nə olaydı mən bunu görəydim. Belə oldu ki, mən deməli, Lənkəran rayonun Vilvan kəndi var, eşitdim ki, xan əmini ora toya gətirdilər. O qədər sevindim, inanırlar. Niyə? Əvvəldən o kənd mənə doğma kənddir, niyə
bibim dile gelirim, bibim uşaqlarına oynaşırdım həyətdə. Sonraki xanəmin ora gəlişi məni belə heyrətləndirdi. Mən o yolu piyada getdim, gördüm atam oturub xanəmin yanında. Atam məni gördü, dörd göz oldu ki, mən necə gəlmişəm bura. Xanəmi gördü ki, mən bir körpə uşaq olaraq heyran-heyran baxıram. Onda xanəminin, bax burasından düm ağ bir xal gedirdi aşağı. Ağ xal, təbi xal. Gördü ki, mən heyran-heyran baxıram. Dedi ki, xanəli kişi, bu gədə kimdir? Onun dilinə deyirəm bu sözü. Dedi xanəmi, bu balaca nökərçəndir. Ay canım, niyə nökərçə olsun? Qoy ağa olsun. Bu da xanəminin cavabı oldu. Xanəminin oxumasında möcüzələr, onun oxuduğu mürğü səhər, mən bilmirdim mürğü səhər nə deməkdir. İlk dəfə xanəmidən işittim, dedim, ağa, bu nədir? Dedi, oğul, bunun adına mürğü səhər deyərlər. Bu, muğamın qabağında oxunan bir təsnifdir. Bu da mağrindi muğamıdır. Dedi, yenə anlamadım da, uşağam. Amma və özümə şərəf bildim ki, mən xanəmini gördüm, onun boy buxununu gördüm, onun gözəlliyinin şahidi oldum, onun ədəbli ərkanlı oturuşunun şahidi oldum, onun ədəbli ərkanlı səs mədəniyyətinin şahidi oldum. Və sonra mən, deməli, Lənkəranın Separadi kəndində mən orta məktəbdə oxuyurdum. 15 yaşım, 16 yaşım vardı. 16 yaşında biz Səməd Vurğunun Vaqif peysini tamaşaya qoyduq. Öz fəaliyyət kimi. Vaqif peysində mənə verilən xanəndə obrazı oldu. Elə bir mənim ifam üçün bir tramplin oldu bu. ...56-cı ildə Separadi kənd orta məktəbini əla qiymətlərlə bitirdim. Arzum həkim olmaq idi. Rəhməti anamın da, atamın da arzuları məni həkim görmək olardı. Anam vəfat elədi. Mən onda 10-cu sinifdə 3-cü imtihanda ikən... ...anam dünyasını dəyişdi 42 yaşında. 8 uşaq yetim qaldıq. Mən bunu deyirəm, indi bu gedər-gedməz anamın həyata gətirdiyi uşaq öldü ilk dəfə. Boğaz inək balası qarnında anabala bir öldülər eyni saatda. Üstündən keçdi 2 ay, anam vəfat elədi. Dəhşətli hadisələrdir. Amma atamın dostu vardı, sənət dostu vardı. Atam Tarkamanca xanəndəsi idi. Tarkamanca xanəndəsidir. Atabı Əhməd Bakıxanın böyük qardaşı vardır, Məmmədxan Bakıxanın. Atamla yoldaşlıq ediblər. Bəhrəm Mansurov, Nadir Mansurov, o nəslim ən balaca tarçalan Nadir Mansurov, atamla 25 il yoldaşlıq ediblər. Onda Rəhilə Həsənova, rəhmətli Nadir Mansurovun həyat yoldaşı idi. Bizim evdə çox oldu. İsmail Xan tanışınız ki, vardı. İsmail Xan tanışınız ki, Həm gözəl fizika riyazət müəllimi idi, həm gözəl
serdast ovçu idi. Gece saat 4'də gələrdi bizim evə, şəhər mərkəzindən, İsmail xan başda olmaq şərtilə. Səhər sübdən Qırqoğluna, Ceyranoğluna gələrdilər. O dövründə ayrı eşki vardı, ayrı avı havası vardı. Yoldaşlığı da səmiyyət vardı, düzlük vardı, etibar vardı. Və elə oldu ki, məni apardılar, atamın dostları, atamın xəbəri olmadı. Çünki atam evdə, həyətdə qonaqların sayı, hesabı yox idi. Anam ki, vəfat eləmişdi 56-cı ildə. Belə atamın dostları məni apardılar, Lənkanda tip texnikumuna mənim sənədlərimi verdilər. Oranı da fərləməklə bitirdim, amma orada mən festivallara vəsiqə aldım. Lənkanda İsmail vardı, Tarçalan İsmail, Məmmədov. Hacı Məmmədovun tələbəsi olmuşdu, çox gözəl tələbəsi idi. Ona balaca İsmail deyirlər. Ağarıza vardı ki, atamın tarçalanları idilər. İmam vardı. Əslisi Füzulidən idi, amma Lənkanda evləndiyi üçün elə orada da qalmışdı, Lənkananı kimi də qəbul olunmuşdu. Həyat yoldaşı Lənkanan idi. Bu gecə mahnısı var. Harada qalmışsan, ayqırsan bu gecə, nə bilim, belə bir mahnı, ay gecə, Məryəmcan oxuyardı. Onda oxumağa meyli insan idi. Gözəl də tar çalırdı. Surxay vardı, zurna çalan. Hacı Rıza vardı. Atamın sənət dostu idi. Əslən, Leylikin Cangəmərən kəndindən idi. Mən Lənkanda tip tekniminə oxuyanda onun evində qalardım. Onun xanımı Naza xanım, Allah onu qəni-qəni rəhmətləsin, hər ikisinə rəhmət oxuyuram, mənim Nazımı çəkiblər. Fərqləməklə bitirdim. O dövrdə müəllimlər evində Cümşid vardı. Cümşid Axundov, Ağa Cəbrail Avasaliyevin əmisi oğludur. Gözəl fotoqraf idi, gözəl Nəcib Ziyalı idi, yaxşı da tar çalırdı. Biz onlarla gəldik Bakıya, festivala. Sonra 1961-ci ildə 21 yaşım vardı. Gördüm ki, onda mən həkim məntəqəsində müdür işləyirdim. Eşitdi ki, Lənkanın Şağlısır kəndinə Əbülfət Əliyevi gətirdilər toya. Toy eləyən kişinin adı Nəsuruldadır, oğlunun adı Ramizdir. Ramiz də anamın dayısı nəvəsinə adaxlanmışdı, öz xalası qızına, belə deyək. Yəni, qohum toyu idi. Atam mənə dedi ki, sən o toya gedməyəsən. Dedim, ata, niyə? Dedi, səni oxudarlar. Əbülfət eşidər ki, mənim oğlumsan və onun məclisində oxumusan, məndən inciyə bilər. Amma mən cavanam, cavanlıq eşki, cavanlıq talatümü, cavanlıq həvəsi, tanınmaq həvəsi, tanınmaq eşki məni rahat bıraxmadı. Məmməd Ağa Muradov, Kamançada Tələt Bakıxanov, Adil Bayramov vardı Lənkalan, Buzonalı. O, İrşad Məmmədov Qabalçalan, bu Cavanşir Məmmədovun atası. Bu dəstə orada gəldilər, Əbülfət rast oxudu. O dövrdə mikrofon da yox idi. Toyxananı atamın dostu, kəndin axsaqqalı İsmail kişi, hündür bu kişi, əzəmətli kişi idi. Sözü keçən adamı rəhbər qoyurdular Toyxanada. Bu gəldi, mənə dedi ki, əmi qurban, sən bunun qabağında oxuya bilərsən? Dedim, əmican, niyə oxuya bilmirəm ki? Oxuya nə mənada? Ki, Əbülfət Əliyev məni tanısın. Əbülfət Əliyev məşhur cahan idi o vaxt. 61-ci ildə. Leyli Məcnun oynamışdı. Bəli, getdilər Əbülfətin yanına. Əbülfət də bu adamı göndərdi Məmməd Ağan yanına. Göndərdi yəndə, orada üçü gördüm, razılıq verdilər. Razılıq verdilər, gəlib məni apardılar. Mən də gəldim, durdum Əbülfət Əliyevin rəhmətin qabağında. Xoşbəş 15 elədim bunlardan. Xoş gəlmişsiniz. Və icazə alıb onun qavalını fitlərdən çıxartdım. Nə oxursan? Çağırıca. O muğam aşiqləri ki, vardı orada papaqlı kişilər, indi onlar yoxdurlar həyatda, Əbülfət də yoxdur, Allah onu qəni-qəni rəhmətləsin və ondan soruşurdular. Və Əbülfət deyirdi ki, Bakıya gəlsə yaxşı olar. Toy bitdi.
hürmetle, izzetle yola salma merasimi oldu. Ben de iştirak edeyim. Geldi yetişti 63. ilin yayı. Çıxdım mezuniyete, geldim Bakı'ya. Bakı'nı tanımıram. Olmamışım Bakı'da. 23 yaşım var, üzül istirem. 3 körpə də varımdı. Gəldim, çıxdım Bakı'ya. Sənədlərimi qəbul hazırladım. Qəbul üçün verdim Asaf Zeynalının qəbul komissiyasına. İmtihanda bu da bir xoşbəxtliydi. Mənim imtihan verəcəyim adamlar və imtihanı məndən qəbul edən insanlar. Rəhməti Əhməd Bakıxanov, Seyid Şülski. İlk dəfə yaxından gördüyüm. Nə oxuyursan? Heyrat-ı Zərb müqamını. Oxudum, çox uğurlu alındı o yaş üçün. O duyum üçün çox uğurlu alındı, 5 aldım. Və imtihanları 5-lə verdim. İndi qəbul olunmağım haqqında məlumatım yoxdur. Əhməd Bakıxanov həmin gün məni evinə qonaq apardı. Mən Əhməd Bakıxanla gedirəm, elə biləm ki, mən yuxu görürəm. Oturdum, belə gördüm ki, bir qadın gəldi, yaşlı qadın. Mən durdum ayağa, dedi ki, ay Məsmə xanım, bu uşağa çay ver, lənkanlar çayçan olurlar. Oğul, mən istəm səni yoxlayam təzədən. Buyur. Nə oxuya bilərsən, dedim, rastdır. Yağın məlim, rastı oxumuşdum, dedi ki, sən git yubanma, git Filarmoniyaya. Orada Əliağa Quliyev var, musiqi rəhbəridir. Mənim adımı ver ona, deyən ki, məni Əhməd Bakıxanov göndərdi. Bu mənim həm tələbəm olub, həm də mənim ansamblım konsert vestiri olub. Belə də elədim, getdim, tapdım. Piyada gedə bilmirəm, taksiyə mindim, getdim. Piyada gəlsəm, tapmaram. Yolları tanımıram. Getdim, bu məlumatı Əliağa Quliyevə verdim. Allah onu da qani-qani rəhmət eləsin. O köhnə hərbiçidir, həm də atama parçalmışdı. Lənkanda xidmət edəndə atamı tanıyırmış. Yoxlanışdan keçdim. Böyük bir komissiya quruldu. Dinləyiş oldu. Dinləyişdən elə yenə arağacan oxudum. Dedilər ki, bu ki, putələşmiş bir xanəndə, hazır bir xanəndədir ki, mənim əmrim verildi, solist Filarmoniya. Hələ məktəb üzü görməmiş. Belə. Və o gündən, yəni avqustun 2-sində yoxlanış oldu. Avqustun 9-unda mən salındım konsertə. Gənc xanəndələr konserti. Onda rəhmətli Nəriman Əliyev də vardı. O gənc xanəndələrdə. O da Asaf Zeynalını yenicə bitirmişdi. Bu minvalla, Yağub müəllim, mən deməli sənətə vəsiqə aldım. Nəhəng sənətkarlarla bir yerdə işləmək səadəti mənə nəsib oldu. Onlardan bir səhnədə işləyə-işləyə mən elə bil muğamları təzədən öyrənməyə başladım. Asaf Zeynalı da rəhmətli ağanın sinifində dərs aldım. Şəkillər var. 1969-cu ildə rəhmətli Xan əminin eşqinə maestro Niyazi Xan Şunski studiyasını açdı. O studiyanın da müdavimlərindən biri də mən oldum. Oxuyurdu orada. Xan əmin bizə tədris edirdi muğamları. Baxmayaraq, mən solist filarmoniyam, amma bu da maestro Niyazinin düşüncəsi idi. Xan əmi ilə mütəllim ola, Sara Qadimova ilə, Şövkət Ələkbarova ilə, Fatma Mehrəliyeva, Yağub Məmmədovla, Əbülfət Əliyevlə bu silsiləli sənətkarlarla Hacı Məmmədov, nəhəng tarçalan, Həbib Bayramov kimi gözəl, ziyalı bir tarçalanla, Tükəzbən xanım İsmailova, Allah onu qəni-qəni rəhmət eləsin. Yəni, bunlarla bir sənədə, tarlalarda, kolxozlarda, rayonlarda, qardaş dediyimiz respublikalarda mütəmadi çıxışlarımı şahidi olurdum. Mənim onların yanında nüfuz qazanmağımın səbəbi bu oldu ki, mən özümü onların aurasına, belə deyək, onların hörmətinə, onların ucalığına
özümü köklüyordum. Onların edep erkanlı ifalarını özümü köklüyordum. Onlardan gördüklerimi özüme örnek götürürdüm. Hele Böyük Üzeyir Hacıbəyov, sənətkarın pürtələşməsində Bakı mühitinin mühüm rol oynadığını qeyd etmişdi. Necə bilirsiniz, sizə bir xanəndə kimi formalaşmaqda, el içində tanınmaqda paytaxt mühiti necə bir təsir göstərib? Bir dəfə Axan Abdullayev haqqında mən Bakı qəzeti üçün yazı yazma qərarına gəldim. Heç Axana bildirmədim mən niyə gəlmişəm. Bildirmədim. Dərs prosesini izlədim, özüm üçün daxili qeydlər apardım. Və gəldim, yazını hazırladım. Bu yazıda belə bir qənaata gəldim. Və bu yazı ində məndədir, evimdədir, arxivimdədir. Orada qeyd eləmişəm. Demişəm ki, müəlliflər qeyd edirlər ki, Şuşa milli musiqimizin, muğam ifaçılığımızın konservatoriyasıdır. Qarabağın Azərbaycan milli muğam ifaçılığına bəxş etdiyi karifelərlə biz hamımız millət olaraq fəxr edirik. Əgər Şuşa milli musiqi mədəniyyətimizin konservatoriyasıdırsa, Bakı onun akademiyasıdır. Belə bir cümlə işlətmişəm orada. Əgər Cabbar Qaryağdı oğlu Seyid Şuşinski, Xan Şuşinski, belə oradan Üzübəli Yaqub Məmmədov, Əbülfət Əliyev, Zülfi Adı Gözəlov və ilaxır və ilaxır Arif Babayev, belə deyək, Canəli Əkbərov bugün Abşurun əhli ilə oturub durmasaydı, bunların tələbkar niyyətlərinin, tələbkar zövqlərinin şahidi olmasaydıq əgər, bizdə bu qeyrət ola bilsin yaranmazdı. Bir muğamı 5-6 xanəndə ifa edərdik və yaxud da bir muğam dəstgahını təkcə ifa edərdik. Onların o nəzər diqqətlərini özümüzə cəlb edə bilərdik. Hacı Mahir orada iştirak edərdi. Hacı Hidayət iştirak edərdi. Zəki iştirak edərdi. Gülüsən iştirak edərdi. Mürzafba iştirak edərdi. Yəni, bu adamların adlarını çəkərəm ki, Allaha da xoşdur. Bunlar bizim aşiqlərimiz olublar. Biz bunlarla qardaş olmuşduq. İndi də mən Nadarana girəndə, Binəyə girəndə, Köydəxanaya girəndə, Şübəlana girəndə, Mərdəkəndə məhik kişi vardı. Oğlun toyunda, onda alimin yenicə vaxtları idi. Rəhməti Yaqub, Arif Babayev, Qulu Əsgərov, mən, belə bir dəstə orada vardı. Mən bu adamların adlarını çəkirəm ki, onların ruhları şad olsun ki, onlar yada salındılar. Bunlar muğam aşiqləridirlər. Bunların, nə tərdiyələr, zövqü də böyük insan, böyük alimlərə xas olan zövq idi. Bunlar muğamları duyurdular. Çox sağ olun, Canan müəllim. Bir sualım da olacaq sizə. Xanəndələrdən ən çox sevdiyiniz sənətkarı bildik. Bu, Xan Şuşinskidir. Bəs klassik ədəbiyyatımızdan hansı şairə üstünlük verirsiniz? Mən ki, uşaq vaxtımdan o səsləri dinləmişəm. O səslərlə əlaqədar sözləri dinləmişəm. O sözlər mənim iç dünyama hakim kəsilib. Mən Məhəmməd Füzulini sevməyə bilmərəm, uzaq olsun, uzaq olsun. O deyəndə ki, Yarə bəlayı eşq ilə qıl aşina məni, birdən bəlayı eşqidən etmə cüda məni. Az eyləmə inayətini əhli dərdidən, yəni ki, çox bəlalara qıl müftəla məni. Olduqca mən əl götürməm bəladan iradətim. Mən istərəm bəlanı, kin istər bəla məni. Mən bu sözləri qoyub hansı sözlərin ətəyindən yapışmalıyam? Seyid Əzim Şirvanını qoyub, mən niyə o, üzr istəyirəm, ara sözlər yığınağından düzülmüş sözləri, məni tərpədən sözlər bunlardır. Əliyağa Vahidin qəzəlləridir məni tərpədən. Qoy vətən daim işıqlansın, gözəl bir şəmi tək, könlüm o şəmin ziyasını seyr edən pərvanədir.
İndiki iki göz istir ki bizim Azerbaycanımızı seyirlesin onun güzelliğini. Əlli ilə yaxındır ki, el içindəsiz. El diliylə desək, meydandasız. Və bu dövr ərzində gözləriniz önündən yüzlərlə ifaçılar keçib. Yadda qalan kimlər olub? Məhəmməd Füzulinin o söz haqqında bir qəzəli var. Yazır ki, ver sözə ehya ki, tutduqca səni xabi əcəl. Edə hər saat səni ol uyğudan bidari söz. Müğənninin həm sözə ehyası gərək, həm də səsə ehyası gərəkdir. Və bu işlər çalıqda da öz əksini tapmalıdır. Mən çox xoşbaxt sayıram özümü ondakı, mən 63-cü ildə ilk konsertimdən sonra məni qucağına alıb, mənim ayaqlarımı yerdən üzən, mənim üzümdən öpən Hacı Məmmədov olub. Və Şamaxıya, Şamaxının Çarhan kəndinə ilk toya getdiyim insan da Hacı Məmmədov oldu. Onu 11-i avqust 1963-cü il. O böyük sənətkarla. Fərhad Dadaşov vardı. Orkestrdə kəman çalır içəri şəhərli. Vəli Qədimov. Onda cavan olan idi o da. Yəni, mənim ilk, belə deyək, xeyir duamı da böyük bir, yəni, toyun özü mədəni ictimai xidmət növüdür. Əgər mən Hacı Məmmədov kimi o dövrün nəhəng sənətkarının tələbini ödəyə bilmişəmsə, mən buna sevinə bilərəm ancaq. Gecə gəldik, onun məni öz evində saxladı. Necə ata öz balasına xidmət göstərər. Mən bunları deməsəm, Allahın məndən xoşu gəlməz. Sonra Sərvər İbrahimovla mən ailəvi dostluq eləmişəm. Həbib Bayramovla dostluq eləmişəm. Çoxdur sayda. El şənliklərində, hökumət tədbirlərində. Mən indi bir şey fikir verirəm, Canan mənim. Bu adını çəkdiyiniz adamlar sizdən bir xeyli yaşda böyük olublar. Bəli. Təsəvvür eləyirəm indi. Sanki gözümün qarşısından bir kinolent kimi keçir. Cavan oğlan, 21-23 yaşımız vardı. 23 yaşımdır, bəli. Üç körpə əlində ailə, cavan ailə. Yəni burada atanız da sizdən uzaq olub da, həmənki dövrdə. Nə əmi görmüşəm, yəni, nə baba görmüşəm. Yəni atalıq qayğısına bir ehtiyac olub. Çox düzgün sualdır, özdə halal söhbətdir bu söhbət. Mən Bəhrəm Mansurova həmişə ata kimi baxmışam. O qədər ata kimi baxdım ona ki, mənim atamın sağlığında, üzr istəyirəm, 5 uşaq həyata vəsiqə almaq üçün evimə elçi gələndə Bəhrəm Mansurovla atam yuxarı başda oturmuşdular. Və üstə gəl, Bəhrəm Mansurov 30 il sərasər məni opera və balet teatrında müşahidə edib. Bir gün teatra dəvət olundum. O vaxt Zakir Bağırov vardı, mədəniyyət nazirimiz. Fəlsəfə elmləri doktor idi. Allah onu qəni-qəni rəhmətləsin. Yaxşı ziyalı idi, yaxşı alim idi, yaxşı insan adam idi.
O məni filarmoniya səhnəsindən opera səhnəsinə bir səs mütəxəssisi kimi göndərişlə göndərdi. Baxmayaraq, nazirin əmri oldu ki, mən oran köçürüldüm. Amma orada yenə böyük dinləyiş oldu. Dinləyişdə yadımda qalan bunlar oldu. Rəhmətli Mehdi Məmmədov, professor, Azər Rəzayev, professor, Vasif Adıgözəlov, professor, Rauf Abdullayev, baş dirijor, Qəmər Almaszadə, yadımda qalan bunlardır. Bəhrəm Mansurov müşahidə ilə mən yenə məni oxutdular. Biraz oxutdular məni, saxladılar. Məni çağırdılar Azər Zayevin otağına. Gördüm, Mehdi Məmmədov da oturub. Onda mənim 35 yaşım vardı. Dinləmə oldu, müzakirə. Partakola gedən sözlər. Mehdi Məmmədov bunları dedi. Dedi, Azər, baxma, canəlinin yaşı 35-dir, amma onun bugünkü ifası və fizioli sözlərinin tələfüsü, boy buxunu məni çox qanı elədi. Onda Mehdi Məmmədov Leyli Məcnunə yeni quruluş verirdi. Məni çox qanı elədi. Və mənə İbn Salam obrazı təklif olundu ilk dəfə. Mən də sözün açığı tərəddüdümü bildirdim. Rəhmətli Mehdi Məmmədov mənə 3 gün vaxt verdi. Dedi ki, amma bunu sənə deməyi borc bilirəm. Sən ömründə qrimlənməmisən, aktor geyimi geyməmisən. Sən bu obrazı oyna, baxaraq. Bu obrazı cəmisi bir dəfə oynadın və sonra məni özü Məcnuna hazırladı. Rəhmətli Rübaba Muradova mənim ilk leylim oldu. Mehdi Məmmədov orada bu sözləri dedi. Dedi, Azər, Canəli Gözəl Məcnun oynadı, amma İbn Salamı elə Məcnun səviyyəsində oynadı. Toylarda iştirakınız və yaxud opera səhnəsində çıxışınız sizin bir muğam xanəndəsi kimi püxtələşməyinizə, belə deyək də, sənətinizin cilalanmasına kömək edib. Hansı daha çox? Toylardakı çıxışım. Toyxanalar özü böyük məktəb, tələbkar məktəb, məsuliyyətli məktəb. Bir sənət adamı kimi bilirəm ki, təbiət vurğunusuz. Azərbaycanın hansı göşələrini daha çox sevirsiniz? Hərçəndə bu, biraz provokasyon sualdır. Rəhmətlik Rəsul Həmzətova sual verəndə ki, dünyanın mərkəzi haradan başlayır? O deyirdi ki, mənim balaca ağ oğlumdan başlayır. Mənim də təbii ki, doğulduğum
balaca tükəbilə kəndi mənim üçün elə bil o kiçik ağolu xatırladır mənə. Dünyanın mərkəzi elə bilsən ki, oradan başlayır mənim üçün. Çünki niyə? Mən orada tərbiyələnmişəm. Təbiət məni bir cür tərbiyələndirib, insanlar məni bir cür tərbiyələndirib və xalq, məni o kənd, o ziyalı təbəqə məni xalqım üçün hazırlayıb. O xalqı bugün mən oturmuşam sizinlə Azərbaycan televiziyasının bu gözəl Xəzər studiyasında sizin köməkliyinizlə mən Azərbaycan xalqına sənətdən danışıram. İnsanlıqdan, məhəbbətdən, poeziyadan danışıram. Çoxlu tərəf müqabillərimiz olub. İfadə var da ki, insanı yolda, səfərdə tanımaq olur. Hansı ilə daha çox tutalım səfərlərə gedmək istəyərdiniz, yol gedmək istəyirdiniz? Tərəf müqabili ilk Leyli obrazında ilk dəfə Rübaba xanım Muradova olub. Allah onu qəni-qəni rəhmət eləsin. Olub rəhməti Nəzakət Məmmədova. Yaxşı yol yolaşlığı vardı. Yaxşı xeyirxah adam idi, çörəyi, süfrəsi aça bir insan idi. Həm də mənim tələbə yoldaşım olub. Və Rübaba xanımla başladığım Leyli Məcnunu Zeynəb xanımla xitama verdim. Hər bir Leyli mənim canımdır, mənim ciyərimdir, mənim sənət yoldaşlarımdır. Bugün bizim səhnəmizdə leylərimiz çoxdur. Bugün onlar da gözəl oxuyurlar. Nəzakət Teymurova, mənim ən sevdiyim leylərdən biridir. Aygün Bayramova, Güləz Məmmədova. Yəni, bunlar indi o ənənəvi olaraq bu obrazın ifaçılarıdır. Mən onları sevirəm. Onlar da mənə böyük hürmət saxlayırlar. Yəqin ki, bu qarşılıqlıdır. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Muğam Sənəti Kafedrasının müdiri və professoru Canali Əkbərov uzun illərdir ki, təcrübəsini gənc nəslə, Asif Zeynallı adına kollecdə isə uşaqlara çatdırmaqdadır. Bugün Asif Zeynallı adına musiqi kollecində adi yox, nümunəvi bir dərsdir. Artıq xalq içində tanınan tələbələri Babək, Aysel və yəqin ki, gələcəkdə onlar qədər, bəlkə daha çox tanınacaq, istəkli tələbələr yığışıb ətrafına. Və şübhə etmirəm ki, məhz bu dərs haqda xatirələr indi yeni böhrə atan gənclərin yaddaşında hələ uzun illər yaşayacaq. Əziz tələbə balalar, bizim bugün dövlətimiz də, hökumətimiz də, prezidentimiz də bizim üçün böyük meydan açıb. Bugün bizim muğamlarımız dövlət səviyyəsində qorunur. Biz bundan ağılla, kəmalla istifadə eləməyi bacarmalıyıq. Bizim vicdan borcumuz olmalıdır bu. O baxımdan biz muğam tədris olunan belə deyək, ali təhsil ocaqlarında, musiq kollecində muğamlarımızın nəinki sadəcə ifası ilə qanı olmalıyıq, muğamın fəlsəfəsinə də nüfuz eləməliyik. Muğamın bədii gücündən tələbəyə nə isə verməyi bacarmalıyıq. Bu muğam ilk öncə uşaqla meydan musiqisi olub. Meydan musiqisi. İslamla bərabər dünyaya gələn bu muğamların bədi təsiri, əsirlər dəyişdikcə, ictimai-siyasi proseslər dəyişdikcə, muğamlar da bəzən təbəddülətə uğrayıb, deformasiya uğramışdır. Qısa məlumat budur ki, bizim monumental muğamlarımız, yəni dəstgah halında əsasən Marağayı tərəfindən, Əl-Fərabi tərəfindən, Əl-Kindi tərəfindən bunlar sistemləşdirildi, səs düzümünə uyğun şöbə və guşələr öz həllini tapmağa başladı. Və gəldi, çıxdı Mir Möhsün Nəvvamə qədər bu muğamların yenə təbadülətə uğraması baş verdi, baş verdi. Bəzən 30 şöbə və guşədən ibarət olan muğam dəstgahlarımız indi 15-ə, indi 11-ə, indi 8-ə və ilaxır belə şeylər çox olub həyatda. O baxımdan indi bizim
qəhrəmanlıq səlnaməmizdən bizə soraq verən muğamların sayı bəs olan qədərdir. Hər muğamımız elə bir çox zəngin bir saraydır ki, o sarayı bəzəmək bizim işimizdir. Əl çatmaz zirvəli muğamlarımız var. Monumental dəstgah halında kiçik həcmli muğamlar, zərb muğamlar. Yəni, bizdə misal üçün çahargah muğam dəstgahı. Siz fikir verin, çahargahın ümumi quruluşuna, onun səs düzümünə, onun səs qatarına nüfuz edəndə adam sanki özünü vuruşa hazır bilir. Siz fikir verin, o bərdaşdan ki, gəlirsən çahargahın maya tanınlığına muğam çahargah adlanır. Orada görün neçə iri şöbə və güşələr var, amma istinad şöbəsi olaraq çahargah muğamı adlanan o bəm şöbəsi, yəni o aşağı registrdə oxunan şöbə ilə muğam adlanır. İndi mən bu muğamın bədi gücünü, bədi təsvirini, onun insana bəxş etdiyi o mərdlik ruhunu bugün mən istəyirəm sizin ifanızda təqdim edəyəm. Bir böyle güzellik ki tabiat sana vermiş olmaz güzelliğin kısmeti her nazgâhında. Sədasın dəftarın xanəndəyə ver xanəndəyə ver fikrini pəcmündə oturma mənasını dam rəmzini bil şuri qatarın. Bizə imkanları haqqında sizinlə qabaqlar fikir mübadiləsi aparmışıq. Necə düşünürsünüz? Bundan sonra da muğam göşələrində korreksiya redaktələr olunacaq ya yox? Bülüs Yağım əlim, çox gözəl bir tema toxunursunuz. Muğamlarımızda improvizəm məsələsi. Biz bunun üçün Cabbar Qaryardı oğluna borcluyuq. Rast muğamında
Hüseyin'i cuşası var. Mahrundi muğamında Hüseyin'i cuşası var. Bu cuşaları burada koymakla bu Meli Rast muğamında bu cuşanı koyup Uşak şöbəsindən sonra gəlir. Buradan Mahrundi muğamına keçid üçün. Mahrundi muğamına koyduğu bu muğamın tərkibində olan Hüseyin'i cuşası isə orta mahura keçiddir. Və Bayatışraz muğamının tərkibində, yəni zil Bayatışrazdan sonra qoyub Xavaran cuşasını. Niyə qoyub Xavaran cuşasını? Xavaran cuşasının yəni Bayatışraz muğamına heç bir qohumluğu çatmır. Heç bir aidiyyəti yoxdur. O tamam başqa bir tanınlıqdır. Bayatışraz muğamı sol və re mayalidir. O isə do mayali. Do olanda odur mahurindi, qatar. Cabbarın ustalığı imkan verib ki, muğama xələl gətirmədən, xələl gətirmədən qulaq, qulağın eşitmə pərdəsini yormadan, incitmədən burada xavaran güşəsindən istifadə edib qatar, əgər istəsə mahurindi, edib qatar, çoban bayatı, qatarın bir ayağı var, o tarın sit analığına ayaq olunur, kadanslaşır. Yəni, niyə ora ayaq edib, oradan xaric segi oxusun. Bəli, ona görə deyirlər ki, Cabbar Qaryağdı oğlu bir muğamı 2 saata, 3 saata qutarmış. Belə improvizalar hesabına, belə modulyasiyalar hesabına, belə haşiyələr hesabına o muğamı daha da zənginləşib, amma bu şərtlə hansı qapıdan ki, deyək ki, Bayatışraz muğamına, deyək ki, Bayatışraz muğamı bir əzəmətli bir saraydı. Otaqları da çoxdur. Zəngindir. Amma sən haşiyə elədin, bu otaqlara girdin, o girdiyin qapıdan çıxmaq üçün zəmin olmalıdır səndə. Səndə imkan olmalıdır ki, o girdiyin bütün otaqları gəzəndən sonra yenə girdiyin qapıların, otaqların qapısını bağlayırsan və xırdaca, ehmallaca, nizamlı səslə o girdiyin qapıdan çıxırsan. Budur Cabbar Qaryağdı oğlunun möhtəşəmliyi və onun muğam ifaçılığına gətirdiyi yeniliklər. İndi tədrisdə biz bunları istifadə edirik. Bura Professor Canali Əkbərovun təbirincə desək, dünyanın mərkəzi, yəni Kükəbilə kəndidir. 20 il bundan əvvəl həmin bu həyətdə, bu evin qarşısında çəkiliş aparmışdıq. O vaxt Canəli müəllim də xeyli cavan idi. Xanəli kişi də hələ sağ idi. Allah bütün atalara rəhmət eləsin. Bir şey sevindirdi bizi. Xanəli Əkbərovun ocağı sönməyib. Bu həyətdə həyat qaynayır, davam edir. Və çox illər bundan əvvəl olduğu kimi, indi də Canəli müəllimin kəndə hər gəlişi bir toydur, bir bayramdır. Tutma
çenem canıma yan bir cebe. Çekirem zülfünler haberin yoktur seni. Muğam ifaçlığı da intizamı koşluyor. Her şeyi koşlamış. O bakımdan bizim bugün Muğam Star müsabiqəsinin qalibi, mənim bağlarım qədər mənim üçün əziz, əziz tələbəm, mənə hər yerdə başucalıq gətirən Babək Niftəliyev bizim hörmətli prezidentimizin o nəticələr təqavüdünə layiq görülüb. Mən fürsətdən istifadə edib hamımızın adından cənab prezidentimizə can sağlığı arzu edirik. Ona işlərində böyük uğurlar arzu edirik. Niyə? Bizim muğamımızı dövlət səviyyəsində qoruyur. Dövlət deyə duran işə heç kəs heç nə edə bilməz. Odur ki, bizim muğamlarımız etibarlı əllərdədir. İstəyə siz də varsınız, mən də varam. Nə qədər biz varıq, bizdən yaxşı istifadə eləyin. Məqamdır. Biz olmayanda sizin çətin olacaq. Odur ki, indi əziz Babək balama, indi mən söz verirəm, o Maulidin muğamından bir balaca, 4 misralı bir qəzəllə, bir təsniflə bu işə bir yekun vursun. Habibim gel, Habibim gel.
Baba, bunu elədim ki, məqam-ı cəngidə şir ilə şirdi ya. Bəli. Allah ömür versin. Çox sağ ol. Allah səni var eləsin. Qoru özvü. Qoru özvü, çünki estafeti sizə ötürmüşük. Siz də bunu əsas götürün ki... Qızım, bir balaca təsnif oxu. Buyur, rast kökündə. Cinazrə eyləmişəm. Oxuya bilərsiniz. Təşəkkür bildirirəm sizin hamınıza uşaqlar. Lənkəran rayonunda musiqiçi və kolxozçu ailəsində dünyaya bir körpə gəldi. Onda heç kim bilməzdi ki, bu körpə böyüyüb muğam sənətində tanınan simaya çevriləcək. Bu insan gözəl səsi ilə hər kəs özünə valeh edən Canəli Əkbərovdur. Lənkəran rayonunun Tükəvvilə kəndində musiqiçi və kolxozçu ailəsi. Bu, belə bir ailədə anadan olmuşam. Musiqiçi babam xanəndə olub, möhtəşəm səsli xanəndə olub. Atam möhtəşəm səsli xanəndə idi. Nənəm, bacılarım kolxozçu idilər. Buna görə mən bu cümləni belə işlətdim. Atam monumental səsli, rəvan, əlvan, şaqraq, zəngüləli səsə malik bir xanəndə idi. Atamı sərasər 50 il onun canlı ifalarını izləmiş bir insana. 1952-ci ildə 12 yaşımda xan əmini görmüşəm. Lənkəranın Vilvan kəndində toyda görmüşəm. Atamın ona münasibətini, onun atama münasibətinin canlı şahidiyəm mən. 42 yaşında anam vəfat elədi, cavan ikən dünyasını dəyişdi, 8 uşaq yetim qaldıq. 18 yaşımın tamamı 19-a keçəndə atam məni evləndirdi, ona görə ki, evdə işçilərimiz yox idi. Çovğunlu havada mən saatlərlə qaladım ki, bir kilo pirəni tapım ailə üçün, üç körpəm vardı. Kirəkəş qalırdım. Çox naminəsib bir şəraitdə. Çox ağırlı, acılı. Bəzən pulum olmayıb, mən piyada işə gelmişəm. Bax, bu günlərin şahidi olmuşam. Acılı, ağırlı günlər. Heç bir xanəndə mən çəkən əzablı, əziyyətli yolları şahidi olmasın. O günlərin əzabını görməsin. Bir gün gəldim, gördüm ki, evimin tən ortasından su turbası partlayıb yanvar ayı. Su içəri vurur.
Mən bu günləri görmüşəm. Babası və atasının musiqiçi olmağına baxmayaraq, Canəli Əkbərov tibbi biliklərə yiyələnməyə qərar alır. 56-cı ildə mən sənədlərimi verdim Lənkəran rayonunda tibb texnikumuna, təbabat texnikumuna verdim. Oranı fərqləməklə bitirdim. Bu, 1958-ci ilə təsadüf edir. Həmin ildən də, yəni 1958-ci ilin 8 sentyabrdan bugünə qədər mən əmək fəaliyyətindəyəm. Amma nəsil kökündən gələn musiqi nəfəsi onu Bakıya, Asif Zeynallı adına musiqi texnikumuna gətirdi. Məhz bu məkandan da uzun bir yol, muğam yolu başladı. Bakının küçələrini tanımırdı. Gəldim, çıxdım Bakıya. Asaf Zeynallı adına Bakı Musiqi Texnikumu indiki Bakı Dövlət Musiqi Kolleci adlanır. Sənədlərimi verdim, ixtisas imtihanlarından 2-5 aldım. Əhməd müəllim, Allah onu qəni qəni rəhmət eləsin. Mənim xoşbəxtliyim oradan başlayır. Əhməd Bakıxanov, o solaxayı tar çalırdı. Solaxayı çaldığı tarda mənə rast muğamı çaldı. Rastın Ərəq şöbəsini iki cümlə oxumuşdum ki, dedi ki, sən çox gözəl oxuyursan və bugün ged filarmoniyaya, Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasına ged. Orada musiqi şöbəsinin baş redaktoru var, Əliyağa Quliyev. Əliyağa Quliyev deyir, həm mənim tələbəm olub, həm də mənim ansamblımın konsertmeysteri. Ona deyilən ki, məni sizin yanınıza Əhməd müəllim göndərib. Bəstəkar rəhməti Rauf Hacib filarmoniyanın direktoru idi. Getdim, müraciət elədim, çox mehriban qarşılandım Əhməd müəllimin adını verəndən sonra. Vizitni kart çıxı oldu mənim üçün. Həmin gün elə mənim üçün böyük bir komissiya quruldu, tanınmış sənətçilərdən. Yay olduğu üçün bütün o dövrün ən nəhəng xanəndələri, çalanları hamısı gəldi bu səsin seyrinə. Orada rast muğamı oxudum. Saldı Yusuf kimi öz sevgilisin zindanaya, qoydu rüsvalığı aləmdə Züleyxaya, ya dəli deyir. Eşk zəncirinin iftadəsi, zəncirin iftadəsi bir mən deyiləm, həvəsi silsiləyi eşq ilə dünya dəlidir, ay aman, ay aman, ay aman. Mən dərs almamışam, amma rast muğamını oxuyuram. Bu da var axı. Deməli, atamdan təlimi gözəl almışdım. Gözəl xanəndə ifaçı, pedagog və böyük bir ustadın evladı. Bilirik ki, onun bu Allah vergisi köklərdən, yəni onun ailəsindən gəlir. Ot kök üstə bitər deyirlər. Bax, beləcə də Canəli. İlk peşəkar çıxışı Müslüm Maqamayev adına Dövlət Filarmoniyasının səhnəsində oldu. Əliyağa müəllim məni çağırdı, dedi, oğul, filarmoniyada ilk dəfə gənc xanəndələr konserti ayın 9-da biz proqramlaşdırmışıq. Mən sizi oraya məsləhət bilirəm. Elə bir yuxu görürəm. Mən deyirlər ki, kommunist qəsini alarsam, kommunist qəsində elana baxarsan. Heç bundan da xəbər vermirəm qohum əqrabıya. Dedim, qoy çıxsın ondan sonra da. Birdən olmaz, mən yalancı çıxaram. Axşam üstü idi, ayın 7-si. Mən çıxdım kəndə, mərkəzə kommunist qəsidi alırdım və onsuz da bu qəsidi mən oxumalıydım. İlk növbədə elana baxdım. Elanda özümü gördüm.
Birinci Canəli Əkbərov. Və ilaxır 6-7 adam vardı. Tanımış adamlardı. Yəni o dövrün məndən bir qədər məndən yaşlılar və həm yaşıdlar. Adımı gördüm, çox sevindim və vahimə məni bastı. Onda cəmaata bunu göstərdim. Atama da göstərdim. Mən gəldim Bakıya, 9-unda konsert baş tutdu. Filarmoniyanın yay salonunda sonuncu məni bıraxdılar səhniyə. Oxuduğum Rast muğamı idi və Qarabağ şikəstəsi. Sənətkarların hamısı Hacı Məmmədovdan tutmuş, Əbülfət Əliyev, Sara Qədimova, Şöhrət xanım Ələkbərova, Bəhram Bansurov, hamı gəlmişdi. Yəni o konsertdə çox uğurlu çıxışlarından sonra Hacı Məmmədov kimi böyük sənətkar, xalq artisti, 20-ci əsrdə tara yeni ab-hava gətirən, yeni texniki imkanlar gətirən Hacı Məmmədov məni qucaqladı, qaldırdı, ayaqlarımı yerdən üzdü. Dedi ki, məni tanıyırsan, təbrikdən sonra. Dedim, Hacı müəllim, sizi tanımamaq cinayət kimi bir şeydir. Eşqə düşən könlüm, eyləmişsən qərarsız. Mən səni çox sevirəm, ay qara buğday qız. Çox səni bənzətmərəm, nə şəkərə, nə bal. Tərdana turacaq, nə ceyranı marama. Sevdiyəm səni, incitmə məni. Sevdiyəm səni, ay gözəl, incitmə məni. Sevirəm səni, incitmə məni. Sevirəm səni, ay gözəl, incitmə məni. Oldu ki, 1963-cü ildən 1975-ci ilə qədər mən Azərbaycan Dövlət Filarmoniyasının solisti oldum. Böyük sənətkarlarla bir cərgədə işləyib məvacib alası oldum. Məvacib o yana qalsın, mənim üçün bunlarla işləmək özümə fəxarət saydım, özümə səadət saydım, özümə xoşbəxtlik saydım. O dövrün bütün qramofon ballarını oxudardım. Üzü Cabbar Əmidən Üzü Bəri bütün oxumaqların içində bir səs məni daha çox vahimələndirirdi. Bir səs məni daha çox ayaqlarımı yerdən üzürdü. Bir səs daha məni çox ucalığa aparırdı. Bu da Xan Əminin səsi idi. Keçirəm canımdan bu sözüm sevgili yar sözlərimin ölmək əmidir yar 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 aman aman yar yar aman Muğam dünyasının başının tacı olan Xan Şunski kimi böyük bir sənətkardan böyük bir ustaddan mən dərdim misilsiz olan bir ustaddan dərs alıb Xan əmiyə o qədər bağlanmışdım ki, Xan əmiyə o qədər mehrim, məhəbbətim, sədaqətim, vurğunluğum vardı ki, mən onu kapirovkaya gəldim vaxtı ilə. Sevinirəm ki, iki dəfə, yəni 1978-1983-cü ildə Səmərqənddə keçirilən
Ümumdünya Muğam Simpozyumunun qalibiyəm. Sevinirəm ki, 1989-cu ildə bizim Mədəniyyət Naziri olmuş Polad Bülbüloğlunun dəstəxətli ilə, onun sərəncamı ilə mən İsveçə ezam olundum folklor festivala. Dünyanın 48 ölkəsindən gəlmiş folklor festivalçılar arasında, ifaçılar arasında Canəli Əkbərov öz sənət yoldaşları ilə, öz doğma əzəmətli musiqisini ifa eləyəndə o həmin festivalın qalibi oldu. Əziz dostum məndən küsüb incimdi, yad kimi ayrılıb çöpdüyüm. Əziz dostum məndən küsüb incimdi, yad kimi ayrılıb çöpdüyüm. O gedən yolları at basıb indi. Kalmışam həsrətində mən, o gedib kalmışam həsrətində. Necə nəzməyə qoşum, necə dilləyən, dost gedir özmə gələ bilmirəm. Dilerim yok olur benim, gün yaşını silebilmirem. Ele dilerim yok olur benim, gözümün yaşını silebilmirem. Gözümün yaşını silebilmirem. Semergen Simpozyumunda 78-ci ilin səhv eləməmsə noyabrın 23-də çıxan Muzikalya Jizn jurnalında Qolubev adlı bir müəllif yazmışdı. Azərbaycanlı xanəndə Canəli Əkbərov simpozium günlərində ağlasığmaz möcüzə göstərdi. Bu cümlə bəs eləyir. Bunu yazan Həsən Döldü Hüseyn deyildi. Bunu yazan qeyri millətin üzvü idi. Amma bütün bunlar hələ başlanğıcıydı. Təkrarsız ifalar, əvəzsiz rollar Canəlini ucaldıb xalqına sevdirdikcə, gizli bir əl onun yolunu kəsməyə, Canəli Əkbərovu səhnədən salmağa çalışır. Səmərqənd simpozyumunda aldığım, qazandığım uğura görə mən UNESCO tərəfindən bizim Mədəniyyət Nazirliyinə məktub gəldi. O məktub evdədir. Məktubda belə yazılmışdı. Xanəndə Canəli Əkbərov, onda adım-zadım yox idi. Bu, 84-cü ilin məktubudur. UNESCO tərəfindən gəlmişdi. Tar, Bəhrəm Mansurov, Kamança, Tərət Bakıxanov. Bu üçlük dünyanın 4-5 kapitalist ölkəsində keçirilən folklor festivala dəvət olunur. Program hazırladım, şəkillər növbəni filan. Axırda 3 ay əlləşəndən sonra xanım məni burdular, lori dildə deyirəm bunu. Məni səliqə sahmanını burdular, mənim yerimə öz adamlarını göndərdilər. Xarici ölkələrin səfərlərindən çox burulmuşam, çox. Buradakı dövlət tədbirlərinin çoxundan burulmuşam. Atam bu sənətə çox çətinliklə gəlib, keşməkeşli yollar keçib, enişli yoxuşlu yollar keçib. Yəni, çox əziyyətlə, gəlib, çox maniyalar olub onun sənətinə. Əzmək istəyiblər. İstəyiblər ki, nəsə maniyalar törədiblər ki, yəni ki, qalxmasın, yuxarı qalxmasın bu insan. Sözü kini üzünə deyərlər. Hə, arxadan söz deyənlərə öz sənətimlə cavab verirdim. Bugün də verirəm, sabah da verəcəyim, arxayın olsunlar. Çeksen bu dünyaya basarsan al yola, kızgın kaşa yalı insana.
1963-cü ildən bəri opera və balet teatrının səhnəsi Canəli Əkbərovun fərqli rollarının şahidi olub. Şah İsmailı, Məcnunu, Kərəmi səhnəyə gətirən Canəlinin şöhrəti artdıqca gizli həsəd onu sıxışdırırdı. Artıq onlarla mübarizə aparmaq mümkünsüz oldu. 30 il sərasər mən bütün milli operalarımızın baş qəhrəmanı kimi səhnədə cövlan edəmişəm. Bu operalar nədir? Leyli və Məcnundan Məcnun, Sülfüqar Hacı Bəylinin Aşıq Qərib operasında Aşıq Qərib, Üzeyir Hacı Bəylinin Əsli və Kərəm operasında Kərəm, Müslüm Maqamayevin Şah İsmail operasında Şah İsmail bu silsiləli obrazların ifaçısı kimi öz mühürümü teatr tarihində vurdum. Mən 6 Leylinin nazını çəkmiş bir Məcnunla, Rübaba ilə başladığım Leyli Məcnunu Zeynəb xanımla sona yetirdi. Leyli, Leyli. Sansan. Gel, mən isəm. Nesensen ey yar? Yar kalbimi, gör ki ben sende. Bilir duman sevir sərini kim bəyənməz belə gözəl pərini ağıllıdır, duyğuludur, gözəldir başdan başa bayatıdır, qəzəldir hər aşıqın bir canana meyli var hər məcunlu dağa sələn leyli var bana belə gəlir ki əgər Canəli müəllim məcunundursa onun leylisi səhnədir onun gözəli sevgisi, məhəbbəti buğam dünyasıdır divan ədəbiyyatıdır, qəzəl ədəbiyyatıdır küllü-küllükdən götür İnsan bucaqda yox, ocaqda böyüyər. Usta doğulu şagird olmaz. Bax, bu mənada Canəli müəllimin böyüdüyü Lənkəran mühiti, onun atası Xanəlinin məşhur xalq xanəndəsi olması özü Canəli müəllimin həyatında çox maraqlı, çox zəngin bir rol oynayıb. Həmişə arzulurdum ki, atamla səhnədə Leyli Məcnun duetini oxuyum. Bu mən ömür boyu bilginən ki, arzum olub. Nəsə, ola bilsin bu sənətin keşmə-keşmin yollarını çətin olduğuna görə, ola bilsin deyilsə, atam bilib ki, bizi bu sənətə qoymayıb gedək. Rəhmətli nəzakətlə mən ezam olundum Azərbaycanın rayonlarına. Bütün Azərbaycanın ayrı-ayrı bölgələrini gəzdik. Çox gözəl də keçirdi. Gəldik. O gün ki, yubiley təntənəsi olacaq, Mən geyinmişəm, hazır və orada dilə start vəziyyətində. Bir də gördüm ki, qapı açıldı, Rauf Hacıyevlə Tamara xanım Eyvazova var, Zavturubba indi işli teatrdı. Bunlar ikisi gəlib durdular qapının ağzında. Rəngləri solğun. Mənə diqqətlə baxırlar, nəysə bir söz demək istəyirlər. Belə elə bir tərdüd edirlər. Dedim ki, nəysə, Demək istəyirsiniz, bir pauz elədi, dedi, sən yox, filan kəs oynayacaq. Məni soyundurdular. Bilirsiniz, o dövrdə, ümumiyyətlə, hər dövrdə elə şey adamın ürəyini partlada bilər. Dözümsüzlük. Məni soyundurdular sədiqə ilə. O dediyi başqa adamı geyindirdilər. Kim mənim yoluma... Sipər çəkmək istəyibsə və çəkirsə, kim mənim haqqımda pis düşünürsə, özü bilsin öz Allah ilə. Mən nə edə bilərim canım? Allah-u Teala hər kəsə bir cür mədəniyyət verib. Allah-u Teala hər kəsə bir cür ürək verib. Canəli Əkbərovu muğam dairələrinə yaxın qoymurdular. Onu bir köynə yad bilirdilər. Nə? Qarabağ muğam məktəbi var.
nə Şirvan Muğam Məktəbi var, nə Abşırın Muğam Məktəbi var. Var Azərbaycan Muğam Məktəbi. Amma o, muğamsız yaşaya bilmirdi. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rektoru, hörmətli Timuçin Əfəndi cənabları məni dəvət etdi bu ali tədris ocağına və məni Muğam Sənəti Kafirasının müdürü seçdi. 10 ilə yaxındır ki, bu vəzifədə çalışıram. Sıfırdan başladığım kafedranı nümunəvi bir kafedraya çatdırmışam. 2007-ci ilin sentyabrdan tədris mənim tərtib etdiyim Muğam proqramı üzrə dərs keçilir. Kafedrada işləyən müəllimlər hamısı xalq artisti və əməkdar artistlərdir. Bizim hörmətli rektorumuz Timurçin müəllim o zaman musiqi fakültəsini yaradarkən, hələ neçə illər bundan qabaq, burada xüsusi olaraq muğam sənətinin mərkəzini təsis etdi. Və muğam sənətinin mərkəzində də məhz kafedra, muğam kafedrası yarandı ki, həmin ildən də muğam kafedrasına Canəli Əşbərov rəhbərliyidir. Canəli müəllim, yəni, gözəl sənətkardır, gözəl xanəndədir. Mən elə bilirəm ki, yəni, yaxşı sənətkar, yaxşı insan olmalıdır. Kafedra rəhbərliyidir, Muğam kafedrasına və orada da gözəl bir, mən deyərdim ki, gözəl bir ab-həva yaradıb. Canəli müəllimdən artıq 10 ilə yaxındır ki, bir kafedrada, İncəsənət və Mədəniyyət Universitetində bir kafedrada, Muğam kafedrasında çalışırıq. Canəli müəllim Muğam kafedrasının professorudur, bizim rəhbərimizdir. Bir çox sənətkarlar, kişi sənətkarları, qadın sənətkarları bu kafedrada biz tədris edirik Muğam sənətini və bizim Muğam kafedrasının rəhbəri Canəli Əkbərovdur. Biz bir yerdə əllə verib bu işin ötəsindən gəlirik, gənc bağlarımıza muğam təlimi veririk. Tələbələrimdən Zabit Nəbizadə əməkdar artistdir. Tələbələrimdən Gülyaz Gülyanaq bacıları, universitetdə mənim tələbəm olublar. İkisi də əməkdar artistlərdir. Mələk xanım Əyubova mənim muğam üzrə tələbəmdir. Canəli mənim çox gözəl müəllimdir. Yəni, hər bir sənətkar da görürsünüz ki, əsl müəllim ola bilmir. Müəllimlik çox böyük, çox çətin bir sənətdir. Səkinə İsmailovanı, Qəndab Quliyevanı Leyliyə hazırlamışam. Mən 6 ay müddətində bu rol üzərində hazırlaşdım, bu rolü üzərində işləyirdim və gözəl unudulmaz, ölmə sənətkarlarımız olan Gülxar Həsənova və Bəhram Mənsurovla bərabər Canəli Əkbərov da bax, bu yaradıcılıq işində mənə çox yaxından kömək oldu və 6 aydan sonra biz onunla Leyli və Məcnunda ilk mənim premyera tamaşamda tərəf müqavil olduq. Əlbəttə ki, bir sözünü demiş, böyük bir sənətkarın gənc bir ifaçıya əl tutması, kömək eləməsi bu çox gözəl bir haldır. Ümumiyyətlə, mən deyərdim ki, Canəli Əkbərov
gənclere çok o barədə yardımcı olan, onlara kömək eləyən, onlara sənət istiqamətini, sənət yolunda addımlamağı istiqamətləndirən bir sənətkarlardandır. Teatrda isə o vaxtlar mən Mənsum İbrahimovu iki böyük obraza hazırlamışam. Leyli Məcnun'dan Məcnun, Aşıq Qəribdə isə Qəribi hazırlamışam. Gülyaz Məmmədovanı isə Leyli Məcnun'da Leyli Məcnun'da deməli Leyliyə, Aşıq Qəribdə isə Şahsənəmə hazırlamışam. Və mənim tələbələrimə elə hazırladığım Məcnunlardan eləsi var ki, telekanallarda elə danışırlar ki, elə Leylilər elə danışırlar ki, bunlar göğün 7-ci qatından yerə Leyli indilər, Məcnun indilər. Müxtəlif kanallarda, müxtəlif verilişlərdə onun tələbələrini dəvət edirlər. Və oturub biz də çox maraqla baxırıq ki, fəxr eləyirik ki, bu bizim atamızın tələbəsidir, yəni atamızın zəhmətinin bəhrəsidir. Amma o zəhmətin müqabilində biz ciddi bir şey görmürük. Nəyə görə? Bizi incidir. Çünki elə bilin ki, hansısa bir maniyə onların qabağını kəsir, onlar qorxa-qorxa mənim atamın adını çəkirlər. Efirdə ki, yəni biz Canəli Əkbərovun tələbəsiyik. Danışanda gərək haqqı ədalatı Allahı yaddan çıxartmayasan, haqqı ədalatı danmayasan gərək. Bugün 70-ə yaxın yaşı olan Canəli Əkbərovun ürəyi hələ də səhnə sevgisi, muğam eşqi ilə döyünür. Amma yenidən səhniyə qayıtmaq, rolları canlandırmaq eşqi yaşayır onda. Bütün olanlara, ona qarşı edilənlərə ehtiras kimi. Muğam ona xalq artisti, professor adlarını, şöhrət ordenini bəxş edir. Muğam onu sevirdi, onun kimi. 1961-ci ildə Respublika 3-cü Gənclər Festivalının qalibi olub, Münsiflər Heyətinin sədri, bəstəkar rəhməti Səid Rüstəmovun əlindən qızıl medal almışam. Canəli Əkbərov Azərbaycan muğam sənətində, muğam ifaçılığı sənətində artıq öz mükəmməl yerini tutmuş sənətkarlardan biridir. Onun yaradıcılığı çox şaxəlidir. Onun opera yaradıcılığı və muğam ifaçılığında çox böyük nailiyyətləri var, çox böyük populyarlığı var, çox sayılı tələbələri var. Çünki o nəinki bir xanəndə kimi, nəinki bir səhnə insanı kimi, səhnə adamı kimi və bu peşəsinə sadiq bir insan kimi öz yerində və ondan da başqa onun çox uzun illər bəri artıq böyük bir məktəb, hətta belə deyə bilərik, məktəb kimi yaratdığı onun pedagoji fəaliyyəti var. 2000-ci ildə mənim həyatımda ən böyük şanlı hadisə baş verdi. Canəli Xanəli oğlu Əkbərov şöhrət ordeni ilə təltif olunur. Heydər Əliyevin müqəddəs fərmanı, müqəddəs imzası ilə bu şöhrət ordeni mənə nəsib oldu. 60 ili yubileyim dövlət səviyyəsində keçirildi. Sizi inandırım, 6 saat yarım davam elədi. Zəlimxan Yağub və Respublikamızın bütün sənət adamları, xanəndələrimiz, şöhrəti insanlarımız, akademiklərimiz prezidiumda yəni oturmuşdular. Mənim haqqımda öz xoş sözlərini deyirdilər. Azərbaycan opera və balet teatrında onun 60 illiyi keçirilirdi. Və bu 60 illik insafla demək lazımdır ki, böyük bir el bayramı səviyyəsində qeyd olundu. O tədbiri mən aparırdım. Və bugün haqqa qovuşan, Allahın rəhmətinə qovuşan və bugün yaşayan böyük sənətkarlarımızın, karifey sənətkarlarımızın əksəriyyəti opera teatrının səhnəsində idi. İllər onun üzünə qırışlar salsa da, ruhundakı o musiqi duyumunu qocalda bilməyib və o ruh heç vaxt qocalmayacaq. Bizim bağda bir quyu var, çayıqmələ səhəri. Oh, yeah.
çok qəribə bir təlaşlı uşaqlıq dövrlərim olub. Mən də olmuşdum bu ifalara. Elə bil sanki düşmüşəm səs dənizinə, səs okeanına, üzürəm. Hara gedəcəyim onu da bilmirəm. Səslər məni özümlə alır. Mən gözdən itirəm, gəlirəm. Bir səs məni daha çox məftun edirdi. Bir səs məni özümdən tez alırdı. Bir səs məni göylərə qaldırırdı. Ayaqlarım yerdən üzürdü. İlahi pərvərdigara, bu necə səsdir? Tarın simlərindən qopan haraylar məni özümdən alırdı. Ah bu uzun sevda yolu vurulur mu başa könül? Ah bu uzun sevda yolu. Səsi musiqiyə çevirənlər, onu yaşadanlar mənəvi ruhun daşıyıcılarıdır. Belə sənətkarlar əbədiyyətə uzanan sonsuz sevda yolu ilə üfüqə sarı irəliləyirlər. Nişan aldım, kəməndə attım, dəydi oxum, daşa köy. Dəydi oxum, daşa köy. Da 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 ya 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 yürüme gelme güzel yürüme beceni dinler gör gözümü açtım biraz ağlım kesende gördüm atam oxuyur. Atam nə oxuyur bilmirəm uşağım. 6 yaşımda məni kəndin ibtidai məktəbinə apardılar. O yolu gedib qaydana qədər böyük bacım vardı təbibə. O mənim əlindən tutardı. Ucadan oxumağı xoşlayardım. Uşağım, qanmıram nə oxuyuram. Nə oxuyuram bilmirəm. Amma ucadan oxuyuram. Özlüyümdə. Bir qədər pöhrə atdım, ağlım yaxşı kəsməyə başladı. Atamın oxumalarını seyr etdim. Gördüm, bu oxumalar məni özümdən alır. Mənə təsir edir. Nə təsirli, onu da bilmirəm. Atam qramofon oxudan bir aparat aldı. Bütün o dövrün, yəni 19-cu əsrdən 20-ci əsrdən üzvbəri olan xanəndələrin vallarını tapmışdı atam. Çörəkdən əfsəl o qramofon vallarına qulaq asmağı özümə səmərə sayardım. Atamız aylarla, həftələrlə, 10 günlərlə evdə olmazdı, onu toylara aparardı. Ağlım lap kəsənə yaxın, mən atamla birgə toylara gələrdim. Oturardım atamın yanında, ona sifariş olunardı. Bayat-ı Şiraz, Şur, Çağırca. Mən deməzdim, bu hansı şöbədir, sadəcə kronologiyanı izləyərdim. Görərdim ki, indi çaldılar, oxudular və bir rəng alındı. Gəlirdim axşam atamın ifasında eşitdiyim muğamları sonra qramofon vallarında dinləyərdim. Görərdim ki, uyğunluqlar çoxdur. Kim idi bu səsin sahibi? Xan Şuşinski. Onu Lənkəranın Vidvan kəndinə toya gətirdilər. Xan əmini ilk dəfə orada gördüm. Gözümü zilləmişəm, buna çəkmirəm gözümü. Dedi ki, xan əli kişi, kimdir bu bala? Başıma tumar çəkdi, dedi, oxuya bilirsənmi? Uşağım axı. Bəli. Bir də ağzımı açdım, dedi, oğlum, sağ ol, sağ ol. Atama dedi ki, bununla müğayyət ol. Atamla anam məni sözün düzü həkim görmək istəyirdilər. Mən 10-cu sinifin 3-cü imtihanında anam dünyasını dəyişdi. 8 uşaq yetim qaldı. Atamın dostu vardı. İsmail xan talışını sildən kənanda ən məşhur kəman çalan, böyük bir ziyalı, böyük bir nəslin nümayəndəsi. O mənim sənədlərimi hazırladı, apardı Lənkəranda.
tip texnikumuna verdi. İmtihan verdim, vəfə qiymətlər aldım, qəbul olundum. Lənkan tip texnikumunu fəal qiymətlərlə, fərqləmə diplomu ilə bitirdim. Bitirən ili də sentyabrın 8-də mənim əmir aldım həkim məntəqəsində, xəstəxanaya. Sonra elə oldu ki, 1961-ci ildə Respublika 3-cü Gənclər Festivalı ki olduğu münsifin sədri də böyük bəstəkarımız Səid Rüstəmov. Orada mən qızıl medala layiq görüldüm, diploma layiq görüldüm və 1963-cü ildə istedad məni qabaladığı üçün, istedad mənə güc gəldiyi üçün mən gəldim Bakıya. İlk dəfədir Bakıya gəldim. Bakının ab-havası məni elə bir ağışına aldı. Mən yəni Asaf Zeynalıya sənədlərimi verdim. İki nəhəng sənətkar məndən imtihan götürdü. Tar sənətinin nəhəngi, böyük ustad tarzən Əhməd Bakı xanı, xanəndəlik sənətinin də bayraqdarı, tədrisimizin bayraqdarı Seyid Şunus ki məndən imtihan götürdü. Bu iki nəhəngdən müvəffəq qiymət aldım. Amma təbabətdən də hələ əlimi üzməmiş. Çünki mən filarmoniyada fəaliyyətə başladım. İlk konsertim də avqustun 9-unda oldu. Amma buna baxmayaraq, mən getdim Qan Keçirmə İnstitutu. Onun direktoru vardı, Profesör Gürşad Hüseynov. Özü də gözəl saz çalırdı. Mən ona bildirəndə ki, mən müğənniyəm. Otağında saz çaldı, mən oxutdu. Faktdır. Təbabət elm olduğu üçün musiqi də elm idi. Hər iki elmin qaynağında mən pıxtələşdim. Deməli, təbabətdə böyük alimlərlə işləmək səadəti qazandım. Müğənnilik sənətində də o insanların qəlbində heykəlləşən sənətçilərlə işləmək səadəti. Bəs edəmir, bunlar hamısı mənim həm musiqidə, həm təbabətdə mənim pıxtələşməyimə böyük önəm vermiş işlərdir. O vaxtları mən Asif Zeynalın adına musiqi məktəbində dərs verdim. 8 nəfər tələbə verdilər mənə, biri də Canəli idi. Çox gözəl səsə malik idi. Atası iki xananda idi, özü hazır gəlmişdi. Bir xananda kimi tez müxtələşdi. Gəldi, gözəl muğamlar öyrəndi və o muğamların çoxsunu lentə yazdırıb. Mənim aləmimdə bir müəllim kimi, bir axsaqqal kimi, bir azdan çoxdan bu sənətdən başı çıxan adam kimi, onun iki əvəz olunmaz gözəl oxumağı var. Yəni, hər bir xanandanın yaxşı oxuduğu muğam olur. Yəni ki, əvəzsiz muğam. Canəlin də var. Canəli bir şahnaz oxuyub, özü laf cavan vaxtlarında. Çox gözəl şahnazdır. Bir də narı-narı mahnısı var. Ay narı-narı belə bir mahnıdır. Orada zəmmunxara, düya, şaxətayı belə gözəl oxuyub ki, o muğamlar çətin muğam olduğuna görə yaxşı öyrənib. Canəli sayılı seçilən oxuyanlardandır. 1, 2, 3, 4, 5 altıncısı yoxdur. Mən hesab edirəm ki, bu 5 xananda ki, mən deyirəm, bunlar bizim muğamatımızın sütunlarıdır. O cümlədən də Canəli mən. Bəstəkar Rauf Hacıyev. Filarmoniyanın direktoru idi. Allah qani-qani rəhmət eləsin. Əmrim verildi, solist filarmoniya. Xan əminin eşiyinə gəlib gedirəm bura. O qədər xan əmiyə yaxın oldum ki, ömrünün son illərindəki toya mənsiz getməzdi. Mənim evimə ilk dəfə xan əmi mənim bağlarımın toyunu çaldı. O dövrdə mən yaxşı olan xanəndələr, onların heç birisi mənim qədər xan əmiyə yaxın olmayıb. O qədər yaxın olmuşdum ki, xan əmi hər il yay fəslində çıxardı məzuniyyətə, məni çağırardı. Caniş bala, xan əmin çıxır, gedir Şuşaya, donluğumu alıb gətirəsən. O, məvacibini donluq deyərdi. Mən də onun məvacibini alardım, aparardım Şuşada, tutağacın dibində ona verərdim. Gecə də onun çörəyini yiyərdim, sonra gələrdim. O dövrdə sənətin böyük qüdrəti vardı. Sənətin, yətər deyələ, zirvəsində xan kimi sənətkarlar durmuşdu. Mütəllim Mütəllimov, Sülfi Adı Gözəlov, Əbülfət Əliyev, Yaqub Məmmədov. Yəni, belə oldu ki, bu ev mənim üçün
müqəddəs bir ocağa çevrildi. O dövrün nəhəng sənətkarları, başda Seyid Şünçülmaqla Hacı Məmmədov, 20-ci əsrin tar sənətinin yeni reformatoru. Bəhrəm Mansurov, tar sənətində şərlilik üslubunu qoruyub saxlayan. Sərvər İbrahimov mənim ailəmi dostuma çevirmişdi. Firdin Ələkbərov, Həbib Bayramov, mənim bu evimə onların hamısı gəlib. Şükrənin yuxarı başında oturublar. O inamı qazanmışdım onlardan. Mənim mədəniyyətim vardı. Atamın yanında böyük ziyalıları görmüşdüm. Zənkanın ən üstə olan qaymaq ziyalarını görmüşdüm. Onlardan həya abur görmüşdüm, tərbiyələnmişdim. Musiqiçi oğlu olduğum üçün bütün bu səs aləmində, muğam aləmində kimlər vardısa hamısı mənə doğma idi. Mənim bu evim mənim üçün ocaqdır. Mənim bu evim, mənim üçün ruhlar aləminin toplusudur. Mən o ruhlardan qopa bilmirdim. Elə biləm ki, mən buradan harasa getsəm, onlar məndən inciyərlər. Mənim böyük sənətkarlarımın ruhu burada var. Mən səsimin içində onları görürəm. Canan Əkbərov böyük səs diapazonuna, muğamata xas əla vokal texnikasına malik xanəndədir. Jürgen Elsner, etnomusiqiçi, Almanya. Canan Əkbərovun qeyri-adi səsindən çox təsirləndim. Bəstəkar Aleksandra Pakhmutova, Rusiya. Leyli Məcnunda Məcnunu, Şah İsmailda Şah İsmailı, Aşı Qəribdə Qəribi, Əsli və Kərəm operasında Kərəmi oynamışdım. Mənim altı Leylim olub səhnədə. İlk Leylim Rubaba xanım olub. Sonraki Leylim Zeynəb xanım olub. Diniz ayarında nə kim var, diniz Yar hali dilini Zar bilirsen bilirem Men ne hacet çıkılın Şerhi sene hali dilim Dili zarımdan ekin var Bilirsen Yürüyorum
O vaxt dedim ki, Mehdi müəllim, sizə birbaşa söz demək olmur, sizə zəhm çoxdur. Belə dedi, Can Əli, o nə sözdür ki, sən demək istəyirsən, mənim zəhmim səni basır. Dedim ki, Məcnun deyir ki, Fəzayı eşki ta gördüm, səlahi əqlidən duram. Məni rüsva görüb eyb etməyin, ey nasi, ki məzuram. Əgər çaki qriban eyləsən, məni etməyin. Çün mən mətayindən gidən ari, libasi adidən uğram. Deyə Məcnunun mənəvi haqqı çalır, Bakın, bak koysun, yüzü hamar, güdür kastiyon. Bunu demiştim, Mehdi Məmmədov tutup aslında bilinlendi. Heyran, fauza getdi. Qəfil, mən Məcnunu dəli kimi yox, filosof kimi vermişəm. Sonraki traktovkalarla, Mehdinin olmadığı ərəfələrdə, mən o gənc dövrlərimlə sonraki dövrlərimi müqayisəyə qoydum, gördüm Mehdi Məmmədov çox düzdür. Heç vaxt 14 yaşında cavan oğlan deyə bilməz ki, olduqca əl götürməm bəladan iradətim. Mən istərəm bəlanı, kim istər bəla məni? Bunu cavan uşaq deyə bilməz. Mən qərara gəldim ki, mən Məcnunun fəlsəfi dünyasını oynayam. Onun uşaqlı illərini yox. Onun şıltaqlı illərini yox. Elə də oldu. Gör qəlbimi, gör ki mən səninlə Azərbaycanı qarış-qarış gəzmişəm, kənd bə kənd gəzmişəm. Azərbaycanı gəzəndən sonra mənim sənət nüfuzum, mənim ifaçılıq mədəniyyətim dövlət tərəfindən qiymətləndirildi, xaricə vəsiqə aldım.
xaricə səfərlər müsait yavaş-yavaş çoxaldı. 1978-ci il Azərbaycandan 33 adam Səmərqənd şəhərinə dəvət olundu beynəlxalq muğam simpozyumuna. Azərbaycan muğamına 20 dəqiqə vaxt ayrılmışdı. Mən bayaq Şiraz oxumalı idim. Biz çox diqqətlə izlənildik. Alqışlar altında 20 dəqiqəni bitirdik. 20 dəqiqəni ki, bizə vaxt verilmişdi. O ənənəni pozdular. Əl çəkmədilər. İkinci dəfə məcburiyyət qarşısında səhnəyə dəvət alındıq. Bədənim. 1983-cü ildə də oldu. Beynəlxalq muğam simpozyumu. 5 ildən bir keçirilirdi. Yenə mən dəvət olundum. Çox uğurlu çıxışımız oldu. Və orada özüm özümə dedim ki, ilahi pərvərdigara, nə olaydı? Bizim Azərbaycan bu qədər muğama qarşı mühürlü məhəbbət, bu qədər monumental xanəndələrimiz, biz də indi o sələflərimizin davamçıları kimi belə simpozyumlar bizim Azərbaycanda da keçirilməyidi. Vaxt gəldi, məqam gəldi, yetişdi. Dövlətimiz, dövlətimizin, ölkəmizin prezidenti İlham Əliyev cənabları onun dəstəyi ilə, onun xanımı UNESCO-nun, İSESCO-nun xoş məqamlı səfiri, millət vəkili, Mehriban xanım muğamın bugünkü inkişaf bayrağını dünyanın ən nüfuzlu təşkilatı olan UNESCO-nun ən uca zirvəsinə sancdı. Sonra isə gözəl Bakımızın nağılvarı yerində Milli Parkımızda beynəlxalq muğam mərkəzi tikildi. Mən də ora bir ləfat qatmışam. Sevindim. Sevindim ki, orada mənim də bir balaca ələməyim var. Bir balaca. Mən deyərdim ki, Mehriban xanımın, cənab prezidentimizin biricə səyi iki qoşa qanad birləşdi. İki qoşa qanad birləşdi. Muğamımız dünyaya inteqrasiya olundu. Və gələn qonaqlar bizim muğamlarımızın səcdəsinə gəldilər. Budur bizim muğamlarımıza qarşı hörmətimiz, ehtiramımız, onun qorunmasından ötürü dövlətin dəstəyi. Sən Şeridor mədrəsəsinin həyətindəki bülbülləri belə mat qoydun. Mamacan Matcanov, bəstəkar Özbəkistan. Muğamat. Muğam təkcə bir muğamın adıdır. Amma muğamat muğamlarımızın cəmidir. Bu cəmliyin tərkibində o qədər bədii, mənəvi, zövq üçün keyfiyyətlər var ki, onların bəlkə hamısı hələ kəşf olunmuyub. Yerin təki var, yerin maqqatı var. İnsanın da beynində maqqatı var ki, o muğamla ancaq qidalanır. Maqqatı. Muğam da mənə elə gəlir ki, elə o maqdan başlayır. Buna görə mənim gəldiyim qənaat budur ki, muğam ruhani mövcudiyyət haqqında daha yana bir hekayətdir. O hekayət ki, insanın ilmi hislərinə bədi zövq verir. Muğam həyatımızın, bədi təfəkkürümüzün, bədi dünyamızın, mənəvi dünyamızın traktovkasıdır. Muğam ilviyyətində insan hal-hal dəyişilir, pillə-pillə artır, ucalığa doğru gedir, saflaşır. Hər-hər!
Azərbaycanlı xanəndə Canəli Əkbərov öz telli üçlüyü ilə əsl möcüzə göstərdi. Vladimir Golubov, sənətşünas, Rusiya. Sən böyük şərqin muğam dünyasını, muğam adlı sarayının qapısını üzümə açdın. Vladimir Zak, professor, Rusiya. Seçimi mürəkkəb bir prosesdir. Bədii sözlərin, cümlələrin məntiqli bölümü var. O məntiqli bölümlə sözlərin vurğu və duruğu işarələri, xitablar, xəbərlər, mübtəlalar, vergüllər yerindəcə olmasa, bu avaz cümlələrində də bu keyfiyyət var. Avaz cümlələri, sözsüz avaz cümlələri. Sözlə qoşulan cümlələr də var. Ki, söz qoşulmuşan, söz qoşulmundan sonra avaz. Bunlar birləşdilər. Həm ahəngli təşkil olundu, tərtib olundu. Burada sözün seçimi və cümlələrin məntiqli bölümü. Bunlara riayət edən xanəndə bu avazları doğru düzgün sözə həll eləsə, sözlə avaza həll olunsa, onda xanəndənin uğuru başlayır. Füzulini dərk eləməyi bacarmayan adamlar da var. Yəni, qəliz dildə yazılıb, 15-ci əsrin dilidir. Amma bizə təlim verilib, duyum verilib. Ona görə biz bunu fəhmlə həzm edirik, həll edirik. Ona görə bu qəzəllər oxunanda xanəndə ədəbiyyata vurğun olmalıdır. Ədəbiyyatı bilməlidir. Said, Samit səslərin ağız boşluğundakı artikulyasiya qanunları var. Saitlərə münasibət başqadır, Samitlərə başqadır. Azərbaycan dilinin qramatikasını bilməlidir. Azərbaycan dilinin ahəng qanunu bilməlidir. Sonra səslərdən istifadə qanunlarını bilməlidir. Bu olur tamam, kamal xanəndə. Səsin də gediş yolları var. Xanəndə gərək o avaz cümlələrini görə ki, bu indi haracan gedər, harada dayana bilər. O cümlədən də, o baxımdan buna söz seçimi çox mürəkkəb bir proses tələb edir. Düşüncə tələb edir. Xanəndə muğam ifası vaxtı həm əsərin libretto müəllifidir, həm onun rejissorudur, həm onun rəssamıdır, həm onun dirijorudur. O çubuq əlindədir. Canəli Əkbərovun improvizə məharəti əzəmətli Azərbaycan mahnılarının ifası ilə doğulur. Vaja Azaraşvili, bəstəkar Gürcüstan. Mən tar kamança bağlı xanəndəyəm. Tar kamançanın nüfuzunu heç vaxt yerə vurmamışam mən. Bu alətlər mənim üçün müqəddəs sayılır.
tarın ilahi ucalığa doğru bağlanan o 22 perdenin harayı sanki beni ofsunluyor. Ona bir yana kalmamışım. Dənkanımızın bu gözəl tarixi kəndin qonağıyam. Atam bu kənddə böyük sənətkar səviyyəsinə qalxıb. Böyük sənətkarlar da çiyin-çiyinə gəlib bu kəndin gənclərinə xeyir-dua vermişəm. Toylarında oxumuşam. Mənim sənətkar kimi yetişməyimdə bu kəndin tələbkarlığı məxsusi rol oynayıb. 50 ilə yaxın bir dövr ötüb. Bu qədər uğur qazanmışam. Nə qədər də ucalmışam, lovğalanmamışam. Şağlaçay kəndi Azərbaycanda, Abşeronda, muğam dəyərləndirilməsində Nadranın nə qədər böyük nüfuzu var. Lənkanın Şağlaçay kəndi muğamlarımızın hiss olunmasında böyük əməyi var. Burada muğamla yaşayan, muğamın bədii zövqündən nəşələnən İnsanların sayı çoxdur. Buna gələn xanəndə özünü tam yığışdırır. O qədər diqqət var. Buna görə mən bugün buradan ötəndə özümə mənəvi borc bildim. Övladlıq borcumu yerinə yetirmək üçün düşdüm ənənəvi çayxananın qapağına və olan görüşdüm. Atamın tikdirdiyi iki göz çiğ kərpişli ev sanki mənim həyatımda bugünkü abidəmdir. Mən o iki göz çiğ kərpicli evdən dünyaya muğam pəncərəsi aça bildim. Mən torpaq oğluyam. O torpaq ki, mən hər dəfə gedəndə orada körpə vaxtlarımı yada salıb yer şumluyuram. Oxşur ki, orada körpə vaxtımdan cavan yaşlarımda oxuduğum səsləri axtarıram. Çünki torpaq insanın həyatıdır. Doğulduğum Həyat baca, boya başa çatdığım həyat baca mənim üçün daha çox müqəddəsdir. Elə biləm ki, mənim üçün dünyanın mərkəzi oradan başlayır. Niyə? Mən orada böyümüşəm, tərbiyə almışam. Anamın, atamın, nənəmin, dayımın qayğılarını görmüşəm. Baca ki, bugün məni öz ağuşuna dəvət edir. Mən sevinirəm, gedirəm, atam, anam, nənəm gözümün qabağına gəlir. Qardaşlarımla, bacılarımla, onların balalarıyla otururam bir süfrədə. Onlara mən indi həm babayam, həm atayam, həm dədəyəm, həm əmiyəm. Ümumiyyətlə, o nəslin böyük bir nəsildir, onların axsaqqalıyam. Əməkdar artist, xalq artisti olanda Atama dedim ki, biz atamıza ağa deyərdik. Ağa, böyüyü sənin, kiçiyi mənim. Dedi, ay oğul, elə ikisi də mənimdir. Dedi, sən mənim əsərimin baş qəhrəmanısan, mənim ən müqəddəs əsərim sənsən. Yer yer qurlar
Mənim respublika daxilində 4 yubileyim keçirilib. Onun biri dövlət səviyyəsində filarmoniyada, sonra teatr xadimləri ittifaqında, Sumqayıt ziyalıları tərəfindən, Astara ziyalıları və sonra Təbrizdə mənim yubileyim keçirildi. Canəli nə oxuyursa oxuduğu klasik formada, yəni bizim dədə-baba qayda qanununda oxuyur. Onun həm zil səsi var, həm gümrah səsi var. Bizim bu ritmik muğamlarımızı, ondan sonra qəhrəmanı muğamlarımızı çox gözəl ötəsimiz gəlir. Məsələn, Heyratı bizim Berlin yazımında var, orada çox gözəl oxuyur Heyratını. Səmən Şəms oxuyubdur. Yəni bu kimi ritmik muğamların ötəsini çox güzel yayılır. Ben onun orta baharına kulağı açmışam. Çok yakışır. Sayılıp seçilen hanendelerden biri. Allah onun sesini ömrünün ahırına kadar özünde saklasın. Berkara versin. Canəli Əkbərov indiyə kimi dinlədiyim ən yaxşı xanəndələrdən biridir. Bülbüldən sonra belə təsirli gücə malik xanəndə eşitməmişəm. Vsevolod Timokin, musiqi tənqidçisi, Rusiya. Cəbbar Qaryağdı oğlundan üzvəri nə qədər bizim xanəndələrimiz olub, onların hamısı toyxanada bərkiyiblər. Toyxana zorxana kimi deyilir. Toy, ictimai, mədəni xidmətin bir növüdür. Amma qaldı ki, bugün dövlət deyiləndə dövlətin özünün qanunları var. O qanunların biri də budur ki, mədəniyyətinin qorunması. Mədəniyyət siyasətin tacıdır. Xanəndənin ictimai mövqeyi ilə sənət mövqeyi birləşməlidir. O, birləşəndə həmin sənətkar mifləşir. O, mifləşdikcə hisslərə nəqş olunur. Dövlət də bunu görür. 1000 il toya getsən, elə o, el arası, məhəl arası bir iş kimi qəbul olunur. Amma sən bugün dövlətin xidmətində, dövlətin qoruduğu mədəniyyətinin xidmətində dura biləcək bir sənətçi olsan, siz deyən keyfiyyətlər onunla yoldaş olar. Toyun spesifik xarakterini əzvər bilirəm. Amma mən heç vaxt dövlətimin mənə verdiyi, mənə göstərdiyi qayğını toya satmadım. Və sənətdə durum gətirmək məsələsi var. Mən bir nəfəsə 30 il sərasər opera balet teatrında Sovet dönəmindən ta 2006-cı ilə qədər işləmişəm. Ondan qabaq filarmoniyada işləmişəm. Dünyanı gəzmişəm. Mənəvi körpü atmışam səsimdən. Dünyanın qitələrinə körpü atmışam. Muğam körpüsü. Mən muğamların bir notunun da əskilməsinə heç vaxt razı olmamışam. Həmişə mübariz mövqeyə durmuşam. Muğamların deformasiya uğramasının qarşısına alınmasından ötürü nə qədər gücüm çatıb, o qədər iş aparmışam. İndi şükür Allaha, dövlətin mənə bütün qayğılarını göstərib.
durum gətirə gətirə 52 yaşımda oldum xalq artisti. Ən önəmlisi mənim üçün Ulu Öndərimin əlindən şöhrət ordunu aldım. Şəkli var, o şəkil mənim üçün tarixdir, həyatdır. Sevinirəm ki, İlham Əliyev canavarları mənə bu oturduğum, bu iqamətgahda mən deyərdim. Daha da Kiravan yaşamağımdan ötürü buranı mənə bağışladı. Və sevinirəm ki, mənim 70 illik yübüleyimi keçirtdi. Mənə şərəf ordunu verdi. Siyyəti dananlar da vardı. Və sonralar məlum oldu ki, gendən imtina edən alimlər səhv ediblər. İndi mənə elə gəldi ki, gendə olan nə varsa, bugün o öz bariz nümunəsini verir. Bax, özümdən götürürəm. Mənim babam, Kərbəlay ağa Məhəmməd, onun həm yaşlıları biz görməmişik, onun həm yaşlıları danışırdı ki, Kərbəlay ağa Məhəmməd oxuyanda elə bir iki dağ qovuşur. Mən xanəndəyəm, səs adamıyam, səs əhəliyəm. O iki dağ qoğuşur, bunun səsindəki əzəmətə bir işarədir. Yəni, babamdan atama, atamdan mənə o səs ötüb. Məndən savayda üç qardaşım bu səslə öz ailələrinin ehtiyaclarını görürlər. Mənim öz adımla da bağlı nəslim olacaq. 5 övlad, 12 nəvə, 5 nəticə babasıyam, aqsaqqalıyam. Mənim bir nəticəm var, böyük qızımın nəvəsidir. Adı Fəriddir. Tarı min yerdə gizlətmişik evdə. O axtarıb mütləq o tarı tapar, sıra gələr mənə əgər çıxara bilməsə, gələr ya xalasına, ya nənəsinə, ya nənəsinə, ya mənə. Tutar əlimi ki, o tarı ver mənə. Özdə anahtar onun mizrabını çıxardır. İndi o uşaq gedir qavalı götürür. Qavalı qoyur qulağın dibinə. Yəni, bütün bu incəlikləri görürəm, və düşünürəm ki, o məni sevindirəcək. Musiqi aləmində, xanəndəlik sənətində təsadüfi adam deyiləm. Seyid Əzim Şirvani demişkən, dildən mahaldır ola intiqali eşq, seyyida bu bir ərəzdir, cövhərimdədir. Muğam ifaçılığının mədəniyyəti mənim cövhərimdədir. Mən muğama xidmət etdiyim üçün muğam da mənə şöhrət və şərəf bəxş etdi. Ruhun mənəvi hekayəti sayılan muğam, zəngin, möcüzəvi musiqi dünyasıdır. Bu aləmdə yaşayan və musiqi dəstgahını yaşadan sənətkarlar, əvəzsiz bir mənəvi missiyadaşılıqlarına görə böyük ehtirama və şərəfə layiqdir. Yaşar
Gözeller imtina etmez bu sevdaya dözenlerden. Hemişe şad olur diller, keman çatar olan yerden. Hüsusen zövgalar arif, mulamayat var olan yerde aman aman. Dastgahdan alamet var, tamamen mahnı tasnifte bu babetten şerafet var. Bunu ders etmeyenler de yakin edil kabahat var. Bunu ders etmeyenler de yakin edil kabahat var. Amandır, amandır bülbülü koymun ötüştüğün har olan yerde. Hüsusen zövgalar arif, muğamat var olan yerde. Ne lazım, ne müziğimizde dolansın ya dolan sesler. Ne lazım müziğimizde dolansın ya dolan sesler. Serencam eylesin mütlek gerek üstüne dolan kesler. Okunsun şehirler düzgün, yazılsın şen mühemmesler. Verilsin âli kıymetler feqayet düşer olan yerde. Hüsusen zövqalar arif, muğamat var olan yerde.
səslər Sən canam eyləsin mütləq gələk üstüna dolan kəslər Oxunsun şeirlər düzgün yazılsın şəm müxəmməslər Verilsin ali qiymətlər fəqət quşyar olan yerdə Xüsusən zövq alar arif muğamas var olan yerdə Yaman gələydin Qarasında muğamatım sədalənsin Muğamatın sədasından sevən dillər səfalənsin Nəvasın Nəvasın şuri şəhnazın deş şuri ilə nəvalənsin Qəmin olmaz sənin hacı qəmə qəm xiyar olan yerdə ay canım Qəmin olmaz sənin hacı qəmə qəm xiyar olan yerdə Xüsusən, xüsusən zövq alar arif Muğamat var olan yerdə Nazlı yarım qara gözəl Nazlı yarım qara gözəl Heyran heyran baxar özü Heyran heyran baxar özü Şəfəq saçar yanaqları Yandırar bay düzü Şəfəq saçar yanaqları Yandırar bay düzü Qəd olan da Yaz olanda bağlar da gəzər Qızıl güldə dəstələr düzər Qızıl güldə dəstələr düzər Çiçəklər bəzənmiş təlində Yaxna incəli var belində Çiçəklər bəzənmiş təlində Yaxna incəli var belində Otlar üstündə yatar Göy otlar üstündə yatar Kətan köynək gülə batar Kətan köynək gülə batar Külək vurar ağır pəyli O yana bu yana yatar Külək vurar ağır pəyli O yana bu yana yatar Yaz olan da bağlar da gəzər Yaz olan da bağlar da gəzər Qızıl güldən dəstələr düzər Qızıl güldən dəstələr düzər Çiçəklər bəzənmiş telində Naxna incəli var belində Çiçəklər bəzənmiş telində Naxna incəli var belində Thank you.
Thank you.
musiqisi Canəli Əkbərovun, sözləri Zəlimxan Yaqubundur. Çeviri ve Altyazı M.K.
Gülüşünden güller açtı Kahramanmaraş. Gülüşünden güller açtı Kahramanmaraş. Güzel dünya, güzel. Şerbet bir